İran rejimi etirazları yatırmaq məqsədilə iki istiqamətdə hərəkət edir. Öz tərəfdarlarını muzlu terrorçular və xaos yaradanlar adlandırdığı etirazçılara qarşı qaldırır. Terror aktları ssenarisini aktivləşdirir. Asavropa Birliği.com xəbər verir ki, bunu siyasi analitik Asif Nərmanlı bildirib. O sözlərinə belə davam edib. Təbrizdə etirazların keçirildiyi bir neçə yerdə terror aktı hazırlığının qarşısı alınıb, terrorçular saxlanılıb. Gürcüstan əyalətində ABŞ istehsalı olan 65 avtomatın ələ keçirilib. Etirazların keçirildiyi müxtəlif şəhərlər haqda belə iddialar ortaya atılır. Rejim bununla etirazı xarici qüvvələrə bağlamaq və güc yolu ilə yatırmağa zəmin hazırlayır. İstisna deyil ki, aksiyalarda bombalar da partladılsın. O da istisna deyil ki, İranın iddia etdiyi terrorçuları bağlayacağı ölkələrdən biri Azərbaycan olsun. Qudafərin sərhəd zolağında iki terrorçunun saxlanıldığı iddiası belə zəminin hazırlandığını deməyə əsas verir. Və bununla həm etirazlara qarşı əməliyyatını həyata keçirməyə, həm də bölgədə terrorçu qruplaşmalar var iddiası ilə sərhəd dəyişikliyinə müdaxiləyə bəhanə yaradır. Ekspert Bakılının da bu məsələdəki mövqeyimdən danışıb, bu senariyə qarşı indidən addımlar atılmalıdır. Misal üçün, rəsmi Bakı Xudafərin sərhəd zolağında saxlanıldığı deyilən iki terrorçu haqda iddianın əsasını Tehrandan tələb edə, məsələyə aydınlıq gətirə bilər.